Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Hamısını məhkəməyə verəcəyim. Bunu Qaynarinfoy açıqlamasında xalq artisti Bilal Əliyev TikTok'da izleyicilerini təhkir etməsiyle bağlı yayılan videolardan danışarken deyib. Xalq artisti bildirib ki, həmin videoları digər sosial şəbəkələrdə yayan izleyicilerin hər birini məhkəməyə verəcək. Hazırda bunun üzərində iş gedir, siyahı hazırlanır. Həmin videoları yayanların ümumi siyasi məhkəməyə veriləcək. Məhkəmədə uduzanların hər biri cərimə olunacaq, bir hesab açacaq və pul həmin hesaba ödəniləcək. Mənə elə sözlər yazırdılar ki, ona görə də həmin izləyicilərə elə cavab vermişəm. Qeyd edək ki, xalq artisti Bilal Əliyev TikTok'da izləyicilərini təhqir edib və həmin videolar sosial şəbəkələrdə geniş yayılıb.